Rus işğalçılarının məhv edilmiş tankları. Tank qəbristanlığı. O İrpen ətrafında məhv olmuş tanklardır. Görüntülər Ukraynadandır. Kanal 13-ün əməkdaşı İdraş Cəmalbəyli işğalçı rusların İrpen ətrafında məhv edilmiş tank və digər zirehli döyüş maşınlarının atıldığı məzarlıqdan xüsusi reportaj hazırlayıb. Reportajda demək olar ki, işğalçıların arsenalında yer alan bütün növ tank və digər hərbi texnikaların qalıqlarını görmək mümkündür. Məhv olunmuş Rus işğalçılarının texnikaları. Sözən tanklar. Thank you.